Salam, xoş gördük. Bir daha hörmətli izləyicilərimiz. Gözəl bir evdə sizin qarşınızdayıq. Masazır qəsəbəsində yerləşir. 6 saylı məktəbin yanında xüsusi mülkiyyət, fərdi yaşayış kateqoriyalı olan belə gözəl 5 otaqlı 2 mərtəbə evimiz. Evimiz 150 kvadrat yaşayış sahəsini ibarətdir. Evin də torpağında paket kupçası var. 5 otaqlı həyət evi gözəl şəkildə həyətini göstərim sizə. Karetka qapısı və məsafədən idarə olunan, belə desək, pultla idarə olunan darvazası. Həyətinə də rahat 4-5 maşın daxil olur. Böyük həyəti var. 2 sot torpaq sahəsindən artıq torpağı var. Hardasa belə deyək, 2 sot 200 kvadrata yaxın həyəti var, böyükdür. 5 otaqlı, 2 mərtəbəli, gözəl təmirli evimiz. Paket kupçadır, qiymət 152.000 manat. Real müştərilərə endirim mütləq olunacaq. Mərkəzi kanalizasiya sistemi var. Ağac güləkmək üçün burada zolaqlar salınıbdır. Qazı, suyu, işığı və sayğacları var. İpoteka şərtlərinə tam uyğun vəziyyətdədir, hörmətli izləyicilərimiz. Evin arxa hissəsində də böyük həyəti var. Göstərəcəm kadrlarda sizə. Evin üzrə bir daha belə bir baxın. Gecə işıqlanması, fon işıqlarımız var. Həyətin də gecə fon işıqları var. Görürsünüz. Evin içinə daxil olaq. Evin içinə daxil olduq. Hörmətli izləyicilərimiz, görürsünüz necə zövq oxşayan evdir. Birinci, ikinci mərtəbə arası monolit beton. Üçüncü mərtəbənin başında kəməri mövcuddur. Birinci mərtəbədə zal, mətbəx, yataq otağı, böyük yol və sanitar qovşaq yerləşir. Bax, hol hissə. Evimiz bütün 150 kvadrat birinci və ikinci mərtəbə. Döşəmədən isitməli radiatorlara ehtiyac yoxdur. Kollektor sistemi görürsünüz necə gözəl formada qurulubdur. İlk öncə salondan başlayaq. Bax, bu cür qəşəng, böyük, fərah, gözəl zövq oxşayan divar kağızlarımız var. Evin vitraj pəncərəsi şəbəkə formasında evimizin salon hissəsi. Birinci mərtəbədə bir ədəd də yataq otağı var, hörmətli izləyicilərimiz. Evimizin sanitar qovşaq hissəsi böyükdür. Evimiz 4 dövrəmə qoşa daşla inşa olunub. Döşəmə evdə olduğu kimi yerdən isitməli. Bu isə birinci mərtəbədə olan yataq otağımız. İkinci mərtəbədə isə 3 yataq otağı, bir sanitar qovşaq, balkon və hol sahəmiz mövcuddur. Bu isə mətbəx hissəmiz. 18 kvadrat mətbəxin sahəsi mövcuddur. Yenə həmçinin döşəmədən isitmə, hətta kanalizasiya, su, qaz xəttinə qədər evə çəkilib. Yenicə təmirdən çıxıb, bugün təmirdən çıxıb və bugün satışa çıxır. Evin arxa hissəsini görürsünüz, necə gözəl şərait yaradır. Arxa hissədə də burada rahat 30-40 kvadrata yaxın sahə var. Burada besetka da eləyə bilərsiniz, yay mətbəxi də, manqal da sala bilərsiniz. Kanalizasiyası var, mərkəzi kanalizasiya trapı görürsünüz. Su xətti var və kombi xətti bura yerləşdiriləcək. Kombinin qazı da hazırdır. Evin arxa görünüşü, tarsovka boya, hər şey hazır vəziyyətdə. 152.000 manat paket kupçalıdır. Kimin ipotekası hazırdırsa buyurub müraciət edə bilər. Köməklik göstərək. İndi isə ikinci mərtəbəyə qalxırıq. İkinci mərtəbə monolit beton. Bir və ikinci mərtəbə arası monolit beton. Pilləkən də monolit beton və mərmərlə üzlənmiş pilləkən. İkinci mərtəbədə 3 yataq otağımız var. Bir də balkon mövcuddur. Göstərim sizlər üçün. Bu evimiz gözəl şəbəkə formasında dəmir barmaqlı. Balkonumuz öz həyətinə baxır. Böyük həyətə malik. 3 ədəd də burada yataq otağımız var. Sanitar qovşaqdan başlayayım. Görürsünüz 4 kvadrat 2-2-yə sanitar qovşağımız mövcuddur. Döşəməsi isitmə. İkinci mərtəbədə döşəmədən isitməlidir. 18 kvadratlıq bir yataq otağımız, hörmətli izləyicilərimiz. Yataq otaqlarımız həddindən artıq genişdir. Hol hissəmiz
və 16 kvadrat yataq otağımız təmirli qəşəng spot lampalarla təchiz olunub. Bu isə evin bu da 18 kvadratlıq yataq otağımız. Öz həyətinə baxır. Pəncərələr panorama tipli. 2,2 sotda 2 mərtəbə 5 otaq. Həm evin, həm torpağın çıxarışı kupçası var. İpoteka şərtlərinə tam uyğun vəziyyətdə qiymət 152.000 manat. Real müştərilərə qiymətdə endirim mütləq olunacaq. İpoteka şərtlərinə tam uyğun vəziyyətdə sənədləri var. İkinci mərtəbə döşəməsi isitmə kollektorları burada yerləşir. Qazı, suyu, işığı sənədləri qaydasındadır. Tam xüsusi mülkiyyət sənədli evimiz. 152.000 manat. Real müştərilər olsa qiymətdə mütləq endirim olunacaq. Diqqətinizə və izlədiyiniz üçün sizlərə təşəkkür edirəm.